Yaz fəsli gəlmişdi. Ağaclar çiçək açmışdı. Aydan çölə çıxıb ağacların çiçəklərini görüb sevinə-sevinə dedi. Nə gözəl çiçəklərdir. Bu çiçəklərdən yığıb özümə tac düzəldərəm. Aydan çiçəkləri qoparmağa başladı. Bu vaxt arı vızıldaya-vızıldaya Aydana yaxınlaşdı. Vız, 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 sən burada neynirsən? Bu çiçəkləri niyə qoparırsan? Vız, vız, mən çiçəkləri qoparıram ki, özümə çələng düzəldim. Bu çiçəklər vız, mənimdir. Vız, vız. Nə? Sənin? Ha, laf gülməyim gəldi. Axı bu çiçəklər hardan sənindir? Vız, vız, mənimdir bu çiçəklər. Vız. Elə bu vaxt Nuray da Aydana yaxınlaşdı. Aydan, burada neynirsən? O çiçəkləri niyə qoparmısan? Eh, sən də başlama. Mən onları qoparmışam ki, özümə çələng düzəldim. Aydan, axı onları qoparmaq olmaz. Bu çiçəklər bir neçə aydan sonra böyüyüb meyvə olacaqdılar. Sən isə onları qopardın. Nə? Meyvə? Hə, əlbəttə meyvə. Əvvəlcə ağaclar çiçək açır. Daha sonra çiçəklər ləçəklərini tökür və daha sonra isə böyüyərək gözəl, dadlı, şirin meyvələr yetişir. Sən onları məhv elədin. Axı mən bilmirdim ki, onlar nəyə olacaq. Mən də özümə çələng düzəltmək istəyirəm. Görəsən, belə gözəl çiçəkləri haradan tapım? Vız, vız. Yaxşı uşaqlar, narahat olmayın. Dalınca gəlin, dalınca. Vız. Hara? Çiçəkli çəmənliyə. Orada elə gözəl çiçəklər var ki, onlardan dərib özünüzə çələng düzəldərsiniz. Mən də şirə çəkərəm. Vız, vız. Uşaqlar sevinə-sevinə arının dalınca çiçəkli çəmənliyə yollandılar. Orada doğrudan da elə gözəl çiçəklər var idi ki, uşaqlar bunlardan çoxlu-çoxlu dərib gözəl çələng düzəltdilər. Amma Aydan ağacdan qırdığı çiçəkləri heç cür unuda bilmirdi. Eh, kəşkə onları qoparmasaydım, onların böyüyüb meyvə olduğunu görə bilsəydim, deyirdi. Bu fikir onu bir an belə olsun rahat buraxmırdı.